sponsor Medical Park Hastaneleri. Hoş gördük əziz tamaşaçılar. Can Güdən efirdədir. Sizin Can Güdəniniz, mən Doktor Günay Əliyevadır. Can Güdənin Medical Park Hastanelerin sponsorluğu ilə baxırsınız və bugünləri biz qadın xəstəliklərindən, ginekologiyadan söhbət edəcəyik. Studiyamızın qonağını sizə təqdim etmək istəyirəm. Caspian International Hospital'ın uzman doktor ginekologu, mama ginekologu Rəşad Sultandır. Hoş gəlmişsiniz doktor. Hoş gördük. Necəsiz? Sağ olun, siz necəsiz? Yaxşıyıq bizdə. Rəşad doktor, əslində mövzu böyükdür, amma vaxtımız da var. Məncə, ətraflı, gəlin elə birinci olaraq sonsuzluqdan danışaq. Çünki ən çox insanları narahat edən yeni ailələrdə və sayı məncə çoxalır, hə, sonsuzluq problemi? Çoxalma nə ilə əlaqədar ola bilər ancaq olsa? Düzdür, bir çox xəstəliyin diaqnostikası artıb, artıq insanlar tez müraciət edirlər həkimə və s. Bu da var. Bir də son vaxtlarda cinsi yolla keçən xəstəliklər bəlkə inteqrasiya ilə əlaqədar artıb, onunla əlaqədar ola bilər ki, çünki bilirik ki, bir infeksiya da bir faktordur, bir sonsuzluq faktoru kimi. Bir də ki, indi qidalarda, ətraf mühitdə, radiasiya, kimyəvi dərman maddələri bunların birbaşa təsirini bilməsək də, yəni infeksiya qədər birbaşa ortada olmasa da təsir, onlar da istər kişi orqanizminə, cinsiyyət vəzlərinə, istər qadın yumurtalıqlarına mütləq hardasa təsir göstərir. Ona görə də müasir dəyişim bununla əlaqədar ola bilər. Ümumiyyətlə, statistika necədir? Məsəl üçün, var da hər bir xəstəliyin ki, 2050-ci ildə belə olur. Rast gəlmə tezliyi. Artır mı sonsuzluq? Biz statistikanı stabil bilirik müasir elmi məlumata görə və 15% olaraq qəbul edirik. Nə deməkdir bu? Ümumiyyətlə, sonsuzluq diaqnozu hansı, necə qoyulur? Bir il müntəzəm qorunmasız əlaqəyə baxmayaraq, əgər cütlük, övlad sahibi ola bilmirsə, qadın hamilə qala bilmirsə, o zaman bu diaqnoz qoyulur. Burada bu işlətdiyim cümlədəki bütün şərtlər olmalıdır ki, biz deyək ki, bu cütün uşağı olmur. Yəni, bir il keçməlidir, bir il müntəzəm və qorunmasız bir əlaqə olmalıdır. Bəzən pasiyent daxil olur, şikayətlərini soruşduğumuz zaman deyir, uşağım olmur. Amma araşdıranda görürük ki, onlar kişi uzaqda olub, ya tədrisinə əlaqədar, ya işi ilə əlaqədar, ya qərar veriblər, qorunublar bir müddət, amma heç kimə deməyiblər, indi gəl bizə deyil. Demək zorunda da deyirlər. Yəni, amma unudublar, həkimə deməyi də unudublar. Ona görə də yəni, müntəzəm və qorunmasız əlaqə bir il müddətində olmalıdır ki, biz sonsuzluq diaqnozunu qoyaq. Deyək ki, hə, sizin uşağınız olmur. Bu kriteriyalara uyğun olan cütlərin faizi 15%-dir. Düzdür, heç bir ciddi səbəb yoxdursa, aylar keçdikcə bunların bir hissəsi yenidən öz başına hamilə qala bilir, amma rast gəlmə tezliyini 15% olaraq qəbul edirik cütlərin arasında. Və ümumiyyətlə, sonsuzluq risk qrupu, yaş faktoru, yəni ümumiyyətlə, kimlər daha meyillik vardır ki, onlarda sonsuzluq ola müşahidə Əslində, yaxşı ki, bu sualı verdiniz, çünki bu, mən bayaq bir cümlə işlətdim, bir ildir uşağı olmursa bu diaqnozu qoyuruq və bizə heç bir şikayəti, başqa problemi yox ikən cütlük müraciət edəndə deyirik ki, hələ tezdir də, ta ki 3 aydır, 6 aydır birlikdədirlər, amma hələ uşaqları olmur. Bu kimlərə aiddir? Hansı ki problemləri yoxdur cütlərin. Amma sizin dediyiniz kimi, hər hansı bir tibbi problemi varsa uşaq sahibi olmağa təsir göstərə biləcək. Misal üçün, çox sadə, qadında menstruasiyalar vaxtı-vaxtında olmursa, kişinin öncədən bildiyi bir tibbi problemi varsa cinsiyyət sistemi ilə əlaqədar, bu zaman və s. Məsəl üçün, dediyiniz kimi, yaşla əlaqədar, artıq bilirik ki, 35 yaşından sonra yumurtalıq rezervi sürətlə tükənməyə başlayır. Belə faktorlar varsa, oturub birili gözləmək lazım deyil. Məsələn, bir qadında bir menstruasiya gecikmələri varsa, o niyə bir ili gözləsin ki? O dərhal müraciət etməlidir zətən. Sadəcə uşaq üçün deyil, ümumiyyətlə ginekologa müraciət etməlidir. Artıq evlənibsə və övlad sahibi olmağı da düşünürsə, yenə də 3 ay, 5 ay, 6 ay gözləməyinə ehtiyac yoxdur. Menstruasiyalar gecikirsə, deməli yumurta yetişmir. Ona görə də dərhal ginekologa müraciət etmək daha məsləhətlidir. Ümumiyyətlə, baxın, sizə indi necədir? Xanımlar müraciət edir, onlar gözləyirlər ki, mən belə başa düşürəm ki, bir il geçsin, təsdiq olsun, sonra yoldaşları müayinəyə gedir. Yoxsa o dəqiqə müraciət edən kimi siz artıq deyirsiniz ki, sizdə androloqun konsultasiyasında olmalı, bəlkə sizdə kişi sonsuzluğudur. Əslində, sonsuzluq müalicəsində, müalicə deməyək də, yanaşmada. Yanaşma, bəli. İki, bəlkə də bütün tibbidə var bu yanaşma.
Bizim işimiz həkim kimi həm gecikməməkdən ibarətdir, həm də tələsib də xəstəni, pasiyenti lazımsız müayinə və müalicələrlə yormamaqdan ibarətdir. Yəni həkimliyin bir tərəfi gecikməməkdirsə, bir tərəfi də xəstəni lazımsız müayinə və müalicələrlə yormamaqdır. Düzdür, bizim bəlkə ənənəvi tibbdə Azərbaycan ölkəmizdə bu məsələni çox vaxt geri planda qoyublar, amma xüsusilə də sonsuzluq məsələsində bu önəm kəsb eləyir. Bunu sadə dildə necə demək olar? Yəni bir cütlüyün 3 ay sonra, 5 ay sonra öz başına uşağı olacaqsa, onlara biraz tələskən davranıb saysız-hesabsız müayinələrlə, bir də ki, işin maliyyəti də var, xərclərlə yormağa nə lazım? Məsələ sadəcə maliyyət və xərcdə də deyil, müayinələrdə də deyil. Xəstə, pasiyent gedir, gəlir, müəyyən dərmanlar qəbul edir. Bəzi müayinələrimiz invazivdir, məsələn, borların yoxlanması, bəzən diaqnostik laparoskopiya da edilir. Və hər birinin özünə məxsus riskləri vardır, dərmanların yan etkiləri vardır. Bir də psixoloji yıpranma deyilən bir şey var. Məsələn, biz bilirik ki, övlad olmağın şərtlərindən biri, bayaq qeyd etdiyim kimi, qorunmasız əlaqədir. Psixoloji yıpranma, məcburiyyət bəlkə də pasiyentləri bundan da soyudur. Ona görə xüsusilə övlad sahibi olmaq məsələsində, sonsuzluq müalicəsində tələsməməkdə də fayda var. Bu bir il məsələsi ona görədir. Yox, əgər pasiyentin bayaq da dediyim kimi problemləri varsa, orada da gecikməmək lazımdır. Bəzi pasiyentlərdə də, xüsusilə bayaq qeyd elədiyim, yaş məsələsində, yumurtalıq rezervi məsələsində, orada da gecikməmək lazımdır. Orada artıq həkimin gecikməməsi məsələsi ön plana çıxır. Məsələn, 38 yaşında bir qadın müraciət edibsə, o zaman yəni konservativ müalicələrlə onun vaxtını alır. Hər keçən ay onun yumurtalıq rezervi daha çox azalır. Orada birbaşa daha radikal köməkçi çoxalma vasitələrinə, texnikalarına müraciət eləmək lazımdır. Ümumiyyətlə, bax, yaşı o gec doğuş sayılır da, 38 yaşında. Əli. Yəni, burada təbii doğuş olur, yoxsa hamısında keysəriyyə olur? Bu doğuş keysəriyyə məsələsi bizə hər məclisdə verilən sualdır. Siz biraz onu konkretləşdirdiniz, sırf yaşla əlaqədar. Əslində doğuşa birbaşa əks göstəriş olan, ya da belə deyək də, keysəriyyə mütləq göstəriş çox azdır. Dölün köndələn vəziyyəti, ciftin vaxtından əvvəl qopması, mərkəzi cift gəlişi. Yerdə qalan bütün göstərişlər nisbidir. Nisbi göstəriş nə deməkdir? Elə o yolda seçmək olar, bu yolda. Biz daha çox keysəriyyə meyl eləyirik. Nəyə görə? Çünki belə bir anlayış var, qiymətli körpə. Bütün körpələr qiymətlidir də, amma çətinliklə əldə olunan uşaq olduğuna görə biz deyirik ki, keysəriyyə olsun. Əlbəttə ki, özü də doğa bilər. Yəni, doğuş rahat keçəcəksə, özü də doğa bilər və ya qadın tam açıq vəziyyətdə lap belə çıxacaqda, uşaq çıxacaqda ikən gəlibsə, onu keysəriyyə çevirib daha da riskli vəziyyətə atmaq doğru deyil. Eyni məsələ yaşla da əlaqədardır. Yaş ümumiyyətlə doğuşa əks göstəriş deyil. Ona görə də hansısa qadın 38 yaşında, 40 yaşında, hansı yolla hamilə qalırsa qalsın, lap 45 yaşında o yəni doğa bilər. Hətta doğmağı həmişə bizim birinci seçimimizdir, birinci tövsiyəmizdir. Amma mənlə razılaşarsınız ki, bizim gənclər, gənc qızların o emosional statusları bu dəqiqə doğuşdan çox keysəriyyə daha meyillidirlər. Nəyə görə Elzmir Lazer falan vaxtı görürəm ki, yəni çox həyecanlı olurlar da, yəni bəhanə çox yatızdırın, bəli, yatızdırın bizi falan. Ona görə məncə də keysəriyyə də göstəriş sayıla bilər. Sonsuzluq məsəl üçün doktor gəldi, müayinə oldu və sonsuzluq diaqnozunu qoyursunuz. Əslində bu biraz ağır diaqnozdur. Əslində o sözü mən heç sevmirəm, hər yerdə də deyirəm. Biraz sözlərlə əlaqədar problemlərimiz var. Tibb bilirsiniz, latın terminlər üzərində qurulub və latın dilində buna infertilite deyilir. Infertilite dediyimiz zaman da o da əslində bar verə bilməmək. Mən araşdırmışam bu sözün mənasını. Yenə də gəlir eyni məsələyə çıxır. Niyə görə sözü sevmirəm? Bəlkə qabaqlar, əvvəllər, illər, əsrlər əvvəl belə bir terminin yeri var idi. Amma bugün sonsuzluq deyə bir şey yoxdur. Hər cütlük, hər qadın və kişi bir şəkildə köməkçi çoxalma texnikaları ilə də olsa uşaq sahibi ola bilir. Bu öz yerində, terminologiyanı çox uzatmadan. Diaqnozu necə qoyuluq? Yəni, bayaq qeyd etdiyim o tərif, o öz yerində. Bizim sonrakı müayinələrimiz və diaqnostika metodlarımız nədən ibarətdir? Bir kərə məqsədimiz nədir? Məqsədimiz mümkündürsə səbəbi aşkar etmək.
Çünki əlbəttə ki, səbəbini bildiyimiz zaman ki, səbəblər çox dəyişə bilir, o zaman yanaşmanı da o səbəbə əsasən müəyyənləşdiririk. Niyə görə mümkündürsə dediyim, çünki 20% hallarda elə olur ki, heç bir səbəb aşkara çıxmır. Biz o zaman diaqnoz qoyuruq, səbəbi bilinməyən sonsuzluq. Ki, dediyim kimi, bu 20%-dir bütün cütlüklər arasında. O qədər də nadir rast gəlinən bir durum deyil. Səbəbi bilinməyən sonsuzluqdan başlayayım. Mən həmişə bu diaqnozu qoyanda, pasiyentə deyəndə belə bir açıqlama edirəm ki, bir yandan həm sevindiricidir, bir yandan da vəziyyət biraz qarışıqdır. Sevindirici tərəfi odur ki, qadında və kişidə ciddi bir səbəb yoxdur. Amma qarışıq tərəfi odur ki, səbəb olanda müalicə yolunu seçmək daha asan olur. Səbəb olmayanda biz artıq sadədən mürəkkəbə doğru müalicə metodlarından istifadə edirik. Əlbəttə ki, çox vaxt elə sadə mərhələdə cütlük hamilə qala bilir. Mən yenə də biraz irəli qaçdım, müalicəyə qaçdım. Diaqnostika metodlarımda 2-3 kəlmə ilə belə ümumiləşdirmək istəyərdim. Buyurun. Pasiyentləri də belə deyirəm həmişə, biz hamımız bir hüceyrədən yaranmışıq, zigot, yəni mayalanmış yumurta hüceyrə. Hamımız spermatozoidlə yumurta hüceyrənin birləşməsi nəticəsində əldə olunan hüceyrədən yaranmışıq. Beləliklə, hamiləlik baş verməsi üçün spermatozoid olmalıdır, amma müəyyən sayda spermatozoid olmalıdır. Sadəcə 1-2-3 spermatozoid, hətta bir neçə 100.000 spermatozoid bizi qani etmir. Milyonlarla olmalıdır ki və hərəkətli olmalıdır ki, heç olmasa biri gedib yumurta hüceyrəni mayalandıra bilsin. Spermatozoidlərin bu dediyim kriteriyalarını görmək üçün, hərəkət faizini və sayını görmək üçün biz kişi xeylağından spermiyoqram istəyirik. Bu bir müayinəmiz. Digər müayinəmiz qadının müayinəsidir. Əlbəttə ki, qadının ginekoloji orqanlar anatomik olaraq normal olmalıdır, amma ondan da əvvəl qadının yumurta hüceyrə, yəni yumurtlama funksiyasını öyrənirik. Yumurtalığın rezervini, yəni yumurtalıqda yumurta hüceyrə varmı, yoxmu, vaxtı-vaxtında yetişirmi və onun yetişməyinə mani ola biləcək hormonal pozğunluqlar varmı? Bunları bilmək üçün ümumi ginekoloji müayinə, ultrasəs müayinəsi və yumurtalığın rezervini əks etdirən hormonal analizlər bizə kifayət eləyir. Ondan sonra da qalır bu iki hüceyrənin görüşdüyü anatomik yolların araşdırılması. Bu görüşmə harada baş verir? Uşaqlıq borusunda. Ona görə də boruların keçiriciliyini yoxlayırıq. Onun üçün də rentgenoloji üsuldan istifadə edilir sadə üsul olaraq. Yəni, uşaqlığa rentgen kontrast maye vururuq, həmin mayenin borulardan keçərkən rentgen şəklini çəkirik, bu qədər sadə. Yəni, müayinəmiz əslində konkretdir və bu müayinə üsulları əsasında da bir problem çıxanda o problemə əsasən bir diaqnoz qoyuruq, bir ad qoyuruq. Deyirik ki, tonsuzluq boru faktoru və yaxud yumurtalıq faktoru, daha doğrusu ovulyasiya faktoru və yaxud kişi faktoru. Bu, yəni, diaqnostik metodlardan istifadə edərkən məqsədimiz o sonsuzluğun alt qruplarını ya sadə dildə desək, səbəbini aşkar edib yanaşmanı müəyyən eləməkdən ibarət olur. Onda bir xeyli müayinələr keçilir və əgər səbəb aşkar olunmursa, siz artıq belə deyək, növbəti etap nədir? Bu bir xeyli müayinə sözünə mən biraz etirazımı bildirmək istəyirəm. Çünki xeyli deyil. Yəni, 3 faktorumuz var və mən biraz uzun danışdım əslində. Onu da deməli biraz sadələşdirəm. 3 faktorumuz var dedik. Kişi cinsiyyət hüceyrəsi, qadın yumurta hüceyrəsi və bunların birləşdiyi yollar. Müayinəmiz də 3-dür. Spermiyoqram, qadının hormonal analizi və qadın cinsiyyət yollarının müayinəsi. Bu belə. Mən ümumiyyətlə konkretləşdirməyi xoşlayıram və istəyirəm ki, pasiyentlər də həkimə gələrkən qorxmasınlar. Bəzən düzdür, pasiyentlər belə qalaq-qalaq müayinə nəticələrlə gəlirlər. Görürük ki, CD-nin ümumi analizi verdiriblər onlara, qanın ümumi analizi verdiriblər ki, bunun uşağa nə dəxli. Əlbəttə ki, biz həmişə deyirik, bir qadın hamilə qalmamışdan qabaq mütləq öz sağlamlığından əmin olmalıdır. Amma sağlamlığın yoxlanma metodları başdan ayağa bütün analizləri verdirməkdən ibarət deyil. Hər orqanın, sistemin özünün tarama screening metodları var. O, ayrı bir söhbətin mövzusudur. Yeri düşsə, ondan da danışaraq. Sizin sualınızın cavabına gəlmək istəyirəm ki, bəli, müayinə metodları ilə səbəb müəyyən etdikdən sonra biz artıq bir taktika müəyyənləşdiririk. Mən pasiyentlərə həmişə bu cümləni də işlədirəm. Sonsuzluq müalicəsi bir baş ağrı və yaxud bir pnevmoniya müalicəsi kimi, bir xəstəlik müalicəsi kimi deyil ki, bu resepti yazdım, get bu dərmanı 5 gün, 10 gün qəbul elə, hamilə qalacaqsan. Bu bir müalicə
deyil də bir yanaşmanın müəyyənləşdirilməsidir. Bizim həkim kimi vəzifəmiz o yanaşmanı bayaq qeyd elədiyim kimi elə müəyyənləşdirməkdir ki, həm pasiyent əgər yaxın zamanda öz başına və ya sadə üsulla hamilə qalacaqsa, onu dərhal dediyimiz o süni mayalanmalara yönləndirməyək. Yox, əgər qala bilməyəcəksə də o zaman vaxtını almayaq. Bax, orada artıq həkimlik işə düşür. Həm vicdan faktoru, həm savad, həm təcrübə işə düşür. Yəni bunları da seçərkən bayaq biraz ötəri qeyd elədim. Yumurtalıq rezervini nəzərə alırıq, kişi faktorunu nəzərə alırıq. Hə, o olur ki, boru bağlılığının növləri var. Bəzən rentgenoloji üsul şübhə yaradır. O zaman laparoskopiya ilə diaqnozu dəqiqləşdirməyə əl atırıq. Yəni fərqli xəstələrdə fərqli yollar da seçilə bilər, individual yanaşma ola bilər. Yəni boru açmaq demirik ki, ona da biraz xalq arasında çox yayılıb o söhbət. Bəzən bitişmələrin ayrılması belə o dünən histereosalpingografiyada bağlı görünən borunun bugün açıq açılmasına gətirib çıxara bilər təktük xəstələrdə. Və yaxud da ki, kişi faktoru. Əgər spermioqramda spermatozoid təktükdürsə, başqa yolumuz qalmayacaq. Amma əgər səbəb anovulyasiyadırsa, oligoovulyasiyadırsa, yəni sadə dildə desəm, qadında sadə bir yumurta yetişmə problemi varsa, ki bu qadınların 10-15%-ində görülür, o zaman yəni mən yumurta yetişdirmən dərman versəm, yumurta yetişəcək. Bu ay olmasa gələn ay olmasa o bir ay qadın hamilə qalacaqsa, onu niyə dərhal yönləndirək ki? Həm bəzi qadınlar var ki, onlar yumurtalığı rezistent olur. Yəni yumurtalıqda rezerv var, yumurtalar var ağır polikistoz xəstələrində. Yəni bir polikistoz xəstələrinin 5%-ini təşkil edir. O elə də böyük rəqəm deyil. Bu ehtimalı azaltmış oluruq yumurtalara aspirasiya etdiyimizə görə. Amma yəni biraz ümumi danışdım. İstəsəz xırdalayarıq hər bir növündə. Yəni sonsuzluğun səbəbinə görə taktikamızı seçirik. Təşəkkür edirəm. Hörmətli tamaşaçılar, verilişimiz davam edir. Studiyamızın qonağı Caspian International Hospital-ın mama ginekoloqu uzman doktor Rəşad Sultandır. Belə bir bu borulardan dediniz. Borular niyə bağlı olur? Yəni səbəb nədir? Boruların bağlılığının bir nömrəli faktor kimi infeksiya qəbul olunur. İnfeksiya deyəndə əlbəttə ki, cinsi yolla keçən infeksiyalar. Bu bildiyimiz bu qadınlarda ifrazat falan onlar deyil. Daha çox günümüzdə xlamidiya, ureaplazma, mikoplazma kimi simptomatik olmayan infeksiyalar, yəni daha çox boru bağlılığı verir. Bunların belə danışanda mütləq tamaşaçıda, pasiyentdə sual yaranır ki, mən necə bilə bilərəm, necə qarşısını ala bilərəm. Onu deyim ki, bu uzun mövzudur və mən bunu çox dərinliyinə getmək istəmirəm. Sadəcə bir kəlmə ilə onu deyim ki, yəni o infeksiya analizləri, yaxmalar, PCR-lər və s. lazımsız günlərlə, aylarla sürən antibiotik müalicələri bizi bu məsələdən qurtarmır. Bu məsələni biz belə konkretləşdirmişik. Boru yoxlanılır və boru bağlıdırsa, səbəbi bir nömrə infeksiyadır. Daha əvvəl ginekoloji orqanlarda cərrahiyyə əməliyyatları keçirilibsə, ümumiyyətlə çanaq boşluğunda, mən bu məsələni də birazdan istərdim təkrar toxunum. Və bir də endometrioz deyilən bir xəstəlik var. Endometrioz nədir? Uşaqlıq daxili toxumanın uşaqlığın kənarına, çanaq boşluğu daxilində, qarın boşluğu daxilində, borularda və bağırsaqlarda yayılmasıdır. Bu da yəni səbəbi bilinməyən, qadınların müəyyən faizində rast gəlinən və ciddi sonsuzluq səbəblərindən biridir. Endometriozu da biz boru faktorunun içində öyrənirik. Bir də endometrioz xəstələrinin bir özəlliyi var. Boru rentgenoloji müayinədə açıq göstərsə belə, bu pasiyentlər hamilə qalmaqda çətinlik çəkirlər, sonsuzluq səbəbi ola bilir, boru açıq olsa da. Onun da səbəbi tam bilinmir, belə düşünülür ki, borular açıq olsa da elastikliyi pozulduğuna görə hamilə qala bilmir qadınlar. O ki, qaldı cərrahi əməliyyatlardan, əgər yəni, bəlkə bu sualı verəcəkdiniz, bir ayrıca bir mövzu kistalara yanaşmadır. Çünki ən qaranlıq və qarışıq məsələlərdən biri də budur, yumurtalıq kistaları. Əvvəllər yumurtalıq kistaları, yəni hansı mənşəli olursa olsun, yumurtalıq toxumasına təzyiq edib yumurtalıq toxumasını sıradan çıxaran və bu şəkildə də sonsuzluq səbəbi olan törəmələr kimi qəbul olunurdu. Ona görə də sonsuzluq müalicəsi bir qadın bizə müraciət eləyirsə ki, uşağım olmur və onun müayinədə kistası varsa, dərhal o kistanın əməliyyatla götürülməsi ilə başlanılırdı sonsuzluq müalicəsinə. Amma haradasa 10 il öncəyə qədər, 15 il öncəyə qədər yanaşma belə idi. Amma bugün elm göstərir ki, bugün bizim
sonsuzluq müalicəsi ilə məşğul olan həkimlərin bir nömrəli problemi yumurtalıq rezervidir. Yumurtalıqda rezerv varsa, istənilən şəkildə qan, yəni süni mayalanma ilə bir şəkildə qadın hamilə qalacaq. Amma yumurtalıq rezervi olmayanda artıq bizim əlimiz qolumuz bağlanır. Yəni qadının özündən yumurta əldə edə bilmirsə, artıq donor yardımına müraciət eləməli oluruq. Ona görə də kistalara, yumurtalıq törəmələrinə mümkün qədər konservativ yanaşırıq. Kista görən kimi onu əməliyyat eləmirik. Eləyəcəyiksə belə, nəinki konservativ müalicə. Kista qala-qala biz paralel müalicəmizi apara bilirik. Çünki kistanı soyanda nə qədər ehtiyatlı davransaq da, az da olsa mütləq yumurtalıq toxuması zərər görür. Ona görə də mən sadəcə yəni bu fürsətdən istifadə edib bu mesajı mütləq tamaşaçılara, pasiyentlərə göndərmək istəyirəm ki, bildirmək istəyirəm ki, kista olanda dərhal əməliyyata qaçmasınlar. Övladı evində 2 dənə, 3 dənə uşağı varsa, əməliyyat olur olsun. O ayrı bir söhbətin mövzusudur. Hansı kistaya yanaşma necə olmalıdır? Mövzumuz kistası olub da uşağı olmayan qadınlaradır. O evlada sahib olmayan xanımlar. Onlar mütləq mümkün qədər bu əməliyyatdan qaçmaları məsləhət. Cəngüdənə Medical Park Hastanələrinin sponsorluğu ilə baxırsınız. Türkiyənin ən köklü və təcrübəli sağlamlıq qruplarından biri olan Medical Park Hastanələri 1993-cü ildən bu yana Türkiyənin 17 şəhərində 27 xəstəxana ilə fəaliyyət göstərir. Medical Park Hastanələri hər kəs üçün sağlamlıq divizi ilə Türkiyənin hər yerində yüksək standartlara uyğun səhiyyə xidmətləri göstərməklə yanaşı, apardıqları elmi araşdırmalarla təkcə Türkiyədə deyil, dünyada da qabaqcıl sağlamlıq qrupları arasında yer alır. Ümumiyyətlə, kistan səbəbi nədir və bir də ailə həyatı qurmamış qız uşaqlarında olur kista. Burada yanaşma necədir? Kistalar, kista çox ümumi məfhumdur. Kista nədir? İçi maye ilə dolu qovuq deməkdir. Gördüyümüz kistaların çoxu, belə deyim də 95%-mi deyim, funksional kistalardır. Nə deməkdir? Yəni, hər qadında ayda bir dəfə yumurta yetişir. Yetişəndə də o kista formasında görünür ultrasəs müayinəsində. Yetişib partlayandan sonra onun yerində də sarı cisim adlı bir kista yaranır. Ona görə də biz hər kista görəndə əməliyyat demirik əlbəttə. Ümumiyyətlə, həyəcan təbili çalmırıq. Deyirik ki, get menstruasiya vaxtı müayinəyə gələrsən, adətən də bu kistalar sorulmuş olur. Birinci ayda sorulmayanlar bir neçə ay sonra sorula bilir. Bunlar funksional kistalardır. Orqanik kistalar isə yenə də iki cür olur. Şiş mənşəli olanlar və olmayanlar. Şiş mənşəlilərin böyük hissəsi əlbəttə ki, xoş xasiyyəli şişlər olur. Bəd xasiyyəli yumurtalıq şişləri yaşla əlaqədar tezliyi artır. Bunu kistadenomalar və s. və yaxud dermoid kistalar. Şiş belədir ki, onsuz da biz şişin yarama səbəbini bilmirik. Bir hüceyrə qrupudur. Artır çoxalır, sonra da xoş xasiyyəli şişlərdə o çoxalma dayanır. Bir də endometrioid, şokolad kistaları var. Onların da səbəbi dediyim kimi, tam səbəbi bilinməsə də patogenezi odur ki, endometrium toxuması, uşaqlığın seriki qişası düşür yumurtalığın üstünə bilmədiyimiz səbəbdən. Orada içinə qan dolur, qan dolur və pas rəngində, ərimiş şokolad rəngində möhtəviyyat olur. Yəni, harasından baxsaq, yenə də dediyim kimi, uşağı olmayan, çünki son sualınız belə oldu ki, nə etmək lazımdır? Uşağı olmayan qadınlarda, xüsusilə siz ailə qurmamış qızlarda dediniz, mümkün qədər konservativ yanaşmaq lazımdır. Yəni, 3 cm, 5 cm kista görən kimi gəl bunu əməliyyat eləyən demək lazım deyil. Adətən xəstələri necə qorxudulur və ya nədən qorxurlar? Kista partlayar, burular. Kista partlaması anlayışı, diaqnozu yoxdur əslində. Tibb elmində, ginekologiyada. Ginekologiyada içinə qanayan sarı cisim kistası vardır ki, bu da nadir hallarda əməliyyat etdirəcək dərəcədə daxili qanaxmaya gətirib çıxarır. Ona görə kista qanayar, burlar deyib hər 3-5 cm-lik kistanı əməliyyat edib yumurtalığa ziyan vurmaq lazım deyil. Aha, təşəkkür edirəm. Hamilə qalan xanımlarda nəzarətdə fərq var, yəni hamiləliyin gedişində?
zamanı? Var əslində. Məsələ sadəcə o bayaq dediyim kimi qiymətli körpə məsələsi deyil, o öz yerində. İşin psixoloji tərəfləri də öz yerində. Əlbəttə ki, bu qrup pasiyentlər daha həssas olurlar. Hamiləlik dövründə daha biraz qorxaq olurlar, belə deyim. Bu da təbiidir əlbəttə, başa düşüləndir. Bir də işin bir dəqiq bilinən tərəfi var ki, hardasa 30% çox döllü hamiləliklər olur. Nəyə görə? Çünki biz başarı ehtimalını artırmaq üçün 1 yox, 2 yox, 3 embriyon qoyuruq ana bətninə ki, heç olmasa biri tutsun. Bunun 70% hallarda istədiyimiz kimi biri tutur, amma qalan 30% hallarda ekiz və ya üçəm hamiləlik baş verir ki, bu da özlüyündə riskli hamiləlik deməkdir. Düşük təhlükəsi baxımından, vaxtından qabaq doğuş təhlükəsi baxımından bu bilinən, göz önündə olunan bir statistikadır. Bu öz yerində. Digər tərəfdən lap təkiz hamiləlik olsa, biraz düşük və vaxtından qabaq doğuşlar daha çox rast gəlinir. Bir də nəzərə alsaq ki, sonsuzluqla əlaqədar ümumiyyətlə bizə pasiyentlər daha iləri yaşlarda müraciət edirlər. İləri yaş hamilələri də yəni zaten təbii hamiləliklərdə 35 yaşın üzəri hamiləliklər riskli hamiləlik hesab olunduğuna görə bütün hamiləlik patologiyaları bu qrupda çox olur. Məsuliyyətli işiniz var, onu qeyd etmək istəyirəm. Rəşad doktor, gəlin biz siz nə? Məsəl üçün mən öz indi müşahidələrim var ki, 10 il bundan əvvəl, 15 il bundan əvvəl verilən testlərdən indiki hamilələrdə, hamiləlik zamanı verilən testlər, yəni mən baxıram ki, əvvəllər axı bu verilmirdi. Bu genetik xəstəliklərin analizləri də, testlər var hansısa 12-ci həftədir deyəsən. Bir o haqda danışasınız. Əslində bu da çox tibb çox ümumiyyətlə elm çox sürətlə irəliləyir. Tibb elmi dünyada da çox sürətlə irəliləyir. Biz ölkəmizdə də bunu görürük. Hətta bəlkə ölkəmizdə ən elmə, dünya elminə ayaq uyduran sahələrdən biri də tibbdir. Yenə də inteqrasiyanın sayəsində əlbəttə ki. Bunlardan məsələn genetik testlərdən danışırsınız. Dünən çıxan o 12-ci həftə skrininq testləri, ikili üçlü test dediyimiz bir anda bir elmdə bir inqilab olur, bugün aktuallığını itirir. Niyə görə aktuallığını itirir? Ona görə yox ki, bu ikili test lazımsızdır, keyfiyyətsizdir. Ona görə ki, ondan daha effektiv bir test çıxır. Prenatal non-invaziv testlər çıxır. Non-invaziv prenatal testlər çıxır, hansı ki, daha dəqiq göstərir. Belə, ümumiyyətlə, siz fərq haqqında soruşduğunuzda. Məsələn, 15 il əvvəl bizdə bütün hamilələrə urdan tutma, səndə tonus var, suyun bulanıqdır kimi diaqnozlar qoyulurdu, bu infeksiyalar lazım oldu, olmadı, bu toksoplazma, sitomegalovirus məsələsi, GM məsələsi. Və bir də buna görə bu şəkildə diaqnoz qoyub 9 ay müalicələr görürdük müxtəlif antibiotiklərlə, halbuki heç gedib ora çatmır. İndi biz nəinki şəhərin ən inkişaf etmiş xəstəxanalarında, ən tanınan həkimlərində, hətta ən ucqar kəndlərimizdə belə, yəni biz tənqid çox eşidirik. Mən istəyirəm məqsədim tərifləmək deyil, amma olanı deyim də bu tip situasiyaları görmürük. Biz suyun bulanıqdır, tonusun var, sözlərini eşitmirik. Səndə toksoplazma var, al bu antibiotiki 9 ay iç. Yəni kənddən də, rayondan da xəstələrimiz gəlir. Bu diaqnozları görmürük. Bu sevindirici haldır. Bir də ki, gəlirəm yenə genetik testlərə. Artıq bütün həkimlərimiz bilir ki, 12-ci həftədə bir xromosom anomaliyası axtarırıq, Down sindromu. Niyə görə Down sindromu axtarırıq? Çünki ən çox rast gəlinən xromosom anomaliyası odur. Genetik xəstəliklər çoxdur, saysız hesabsızdır. Onların hamısını araşdırma imkanımız yoxdur. Ailədə bilinən bir genetik xəstəlik varsa, o zaman sırf o xəstəliyi araşdıra bilirik, dölyanı mayədən çəkərək. Amma belə ən çox gördüyümüz xromosom xəstəliyi Down sindromu olduğuna görə məhz onu araşdırır. Onda diaqnozu qoymağa hələlik bir dənə yolu var, o da dölyanı mayədən çəkməklə, amniosintezləndir. Amma hər hamiləyə bunu etmək mümkün olmadığına görə risk faktoru olanlara, riski yüksək olanlara amniosintez edirik. Riski də müəyyənləşdirmək üçün ikili test istifadə edirik 12-ci həftədə. Onu da istərdim ki, yəni düzdür, indi hamilələr tez vaxtında müraciət edirlər həkimə, amma o 12-13 həftəni qaçırmasınlar. Bu mesajı da vermək istəyərdim. Və bir məlumatı da, onsuz da hamı bilir, mən də deyim, İkili testdən başqa bir də non-invaziv prenatal test, NIP testləri var. Hansı ki, bunlar da artıq bir çox laboratoriyalarda istifadə olunur. Və bizim ən böyük problemimiz o idi ki, tarama testi olsa da skrininq test ucuz olmalıdır ki, hamı üçün əl çatan olsun. Tarama testi olsa da çox baha idi. Amma bugün artıq kəskin şəkildə iki dəfə ucuzlaşıb bu test. Ona görə bu haqda da məlumatları olsun və istəsələr, yəni gücü çatan bu analizləri də verə bilər. Bu NIP test nədir?
Niptes odur ki, biz dölün DNT-sini artıq amniosintez mayesində axtarmaq məcburiyyətində qalmırıq. Yəni, dölü iynə batırıb, dölü yanı mayədən çəkmək hər pasiyentə məcbur deyil. Dölün DNT-sini biz ananın adi veynasından aldığımız qanda da görə bilirik. Yəni, çox mu testlə, bahalı testdir? Mən deyim də, burada qəbahət bir şey yoxdur. 600 manata laboratoriyaların bir çoxunda elətdirmək olur. 1200 manat idi. 2 dəfə ucuzlaşıb. Ondan da baxaydı. Bu yeni çıxmış, bəli, öz ölkəmizdə də edilir artıq laboratoriyalarda. Bahalılığı əslində patenti ilə əlaqədardır. Bəli. Və müddəti keçdikdən sonra ikili, üçlü testin qiymətinə düşəcəkdir. Və ümid edirik ki, artıq biz ginekoloqların canı qurtaracaq o ikili, üçlü testdə. Niyə görə canımızın qurtarmağını istəyirik? Çünki ikili testin sonucu xəstəyə dəqiq diaqnoz vermir. Biz xəstəyə deyə bilmirik ki, sənin də uşağında Down sindromu var, yoxsa yoxdur. Biz deyirik ki, sənin uşağında Down sindromu olma ehtimalı 1000-də 1-dir. İndi bax da istəyirsən amniosintez elə, istəyirsən eləmək, xəstə də çaşbaş qalır. Biz də tam məsuliyyəti üzərimizə götürüb ehtiyac yoxdur deyə bilmirik. Ona görə NIP-test bizi bundan qurtaracaq. Çox maraqlıdır. NIP test haqqında ümumiyyətlə mənim məlumatım yox idi. Çox təşəkkürüm. Və məncə bu valideynlərdə əgər genetik xəstəlik varsa, NIP test vermək məcburiyyətindədirlər onda. Genetik xəstəlik varsa, əslində birbaşa amniosintez etmək daha doğrudur. Genetik xəstəliklərin nəsildə varlığını aşkar etmək asan deyil. Təəssüf ki, bizim axsayan tərəflərimizdən biri də genetikadır. Genetika olsa belə, inkişaf etmiş olsa belə bu çətin məsələdir. Amma diaqnozu qoyulubsa, məsələn, əvvəlki övladlarında, ya özlərində, yaxın qohumlarında yayılmış hansısa bir genetik test, genetik diaqnoz qoyulubsa, o zaman işimiz asandır. Belə pasiyentlərimiz çox olur. Deyir ki, mənim birinci uşağımda belə bir xəstəlik var idi və yaxud öz nəslimizdə var. Amniosintez edib, sırf həmin genetik analiz edilir, diaqnoz qoyulur, hamiləlik, normal uşaqsa hamiləlik davam etdirilir. Çox təşəkkür edirəm. Bir də ultrasonografiya haqqında deyərdiniz, hamiləlik zamanı hansı həftələrdə Doppler müayinəsi vacibdir, hansı həftələrdə sizin nəzarətiniz mütləqdir? Bu hamiləlik müayinəsini bir 3-5 cümlə ilə istəyirəm, özətləyim. Çünki çox danışdıqca axırına çatanda əvvəli yaddan çıxır, belə deyək. Bütün hamilələrimizdə, hətta bütün insanlarımızda belə bir fikir var ki, hər hamilə ayda bir dəfə həkim müayinəsinə getməlidir. Əslində belə deyil. Ayda bir dəfə də ola bilər, hər gün də ola bilər. Bütün hamiləlik boyu bir dəfə də ola bilər, heç olmaya da bilər, heç həkimə getməmək də olar. Bizim məqsədimiz nədir? Gəlin, oradan çıxış edək. Bizim məqsədimiz sağlam ana və sağlam uşaq 9 ayın sonunda. Ana da sağlam olsun, uşaq da sağlam olsun. Bu baxımdan baxmamız gərəkən məsələlər var. Biri dediyimiz kimi 12-13-cü həftədə Down sindromunun screening, taranmasıdır. İkincisi 20 həftədə, istər Down sindromuna əlaqədar olsun, istəyir əlaqəsiz olsun, ola biləcək qüsurları ultrasəs müayinəsində görməkdir. Bir digər məqsədimiz, haradasa 30-32-ci həftədə dölün inkişafını dəyərləndirməkdir. Çünki bətin daxili inkişaf ləngiməsi də az görünən bir durum deyil. Bir digər müayinədə doğuş öncəsində dölün duruşunu müəyyənləşdirməkdir ki, bu baş gəlişidir, sağır gəlişidir, köndələndir, suyu necədir, cift hardadır, bilək ki, biz keysəriyə eləyəcəyik, doğuş eləyəcəyik. Yəni, normal sağlam risk faktoru olmayan bir hamiləlikdə cəmi 4 dəfə müayinə kifayətdir. Amma risk faktorlar varsa, əlbəttə ki, duruma görə vəziyyət dəyişir. Təşəkkür edirəm. Və bir də, məsəl üçün, olub da, yəni ətrafımızda da var ki, yəni normal təbii doğuş gəlir və axırda son anda qərar verirlər ki, yox, sənin keysəriyyə lazımdır. Bəzən valideynlərin bu biraz etirazına səbəb olur ki, nə oldu bu, belə gəldi, birdən... Yəni, bu hansı hallarda ola bilir ki, tamaşaçılar da bilsin ki, bu həqiqətən də ola bilər. Bizə pasiyentlər sualı belə qoyurlar. Doktor, mən doğa bilərəm, yoxsa biz haçan bilə bilərik, hardan bilə Zəmanət bilərik ki, biz... Zəmanət istəmirlər sizdən. O ayrı bir məsələ mövzusudur. Pasiyent də özünə görə haqlıdır, çünki hamı nəticədə o sağlam uşaq və sağlam ana sağlamlıq istəyir, bizə sağlamlıq üçün müraciət edirlər. Deyirlər ki, bizdə keysər olacaq, yoxsa doğuş olacaq. Mən cavab da belədir, yəni pasiyentlərə sadə dildə belə izah edirəm. Keysəri, bütün hamiləliklər potensial doğuş kimi görülür müasir elm tərəfindən. Biz deyirik ki, mümkündürsə, bütün hamiləliklər 85% halda doğuşla nəticələnməlidir. Dünyanın normal statistikası budur. Keysəriyyə ancaq 15% hallarda edilməlidir. Keysəriyyə bir əməliyyatdır, bunun üçün göstəriş olmalıdır, yəni bir səbəb olmalıdır. Bu səbəblər də iki qrupa bölünür.
öncədən bilinənlər, yəni hamiləliyin gedişində, bir də doğuş fəaliyyəti başlayandan sonra ortaya çıxanlar. Öncədən bilinənlər nə ola bilər? Məsələn, döl tərsinə durmuş ola bilər, köndələn durmuş ola bilər, cift doğuş yolunu tutmuş ola bilər. Daha əvvəl keysəriyyə əməliyyatı olmuş olmaq da öncədən bilinən bir səbəbdir. Yəni, uşaqlıqda çapıq. Bir də var ki, hər şey normaldır sizin dediyiniz kimi. Keysəriyyə bir göstəriş yoxdur, amma doğuş fəaliyyəti başlayır və o fəaliyyətin içərisində biz keysəriyyəyə keçirik. Misal üçün, doğuş fəaliyyətində biz dölün ürək döyüntülərini monitorizasiya edirik ki, onun doğuş prosesində vəziyyətini bilmək üçün. Ürək döyüntüləri pisləşərsə, dölün oksigensiz qaldığını göstərərsə, biz dölü xilas etmək üçün keysəriyyəyə dönə bilərik. Və yaxud saatlarla doğuş gedir, amma açılış getmir, baş ilərləmir. Belə hallarda da keysəriyyəyə keçə bilirik. Yəni, göstərişdə, mən bir məqamı qeyd edeyim. Belə bir, siz bu sual bilirəm, hardan qaynaqlanır? Yəni ki, pasiyentlərdə qaranlıq məsələ qalır ki, görəsən, həkim niyə keysəriyyə elədi? Hansı marağı var həkimin keysəriyyə? Bəli, görəsən, doğrudan da səbəb var idi, yoxsa mən başıma alatdılar. Bunu da məndən soruşmamış mən pasiyentimə deyirəm. Deyirəm ki, bax, səbəblər bunlar ola bilər. Və bu səbəbləri də bizim həkim kimi vəzifəmiz sadəcə düzgün müalicə, düzgün əməliyyat eləmək deyil. Xəstəyə, pasiyentə onun vəziyyətini, etdiyimiz əməliyyatı, niyə əməliyyat edirik və ya niyə etmirik bunu onun başa düşdüyü dildə, terminlərlə yox, onun başa düşdüyü dildə izah etmək də bizim vəzifəmizdir. Əgər o başa düşmürsə, deməli, biz vəzifəmizi axıra qədər icra etməmişik, lazım gəlsə 15 dəfə də yenə də fərqli üsullarla ona izah etməliyik. Qayıdıram keysəriyyəyə. Tutaq ki, deyirəm ki, sizdə döl tərsinədir. Bunu ultrasəsdə göstəririk. Zaten əməliyyatda da çıxanda tərsinə çıxır. Yəni sağrı gəlişi ilə. Ya bunu yəni ultrasəsdə əyani şəkildə pasiyentin özünə göstərə bilərik. Yaxud doğuşun gedişində dölün ürək döyüntülərini. Dölün ürək döyüntülərini alət yazır, aparat yazır. Onu göstərir ki, bunun norması 110-dur, aşağı sərhəddi. 110-un altına düşürsə döldə hipoksiya vardır, ona görə götürürəm keysəriyyəyə. Və yaxud qadın saatlarla sancı çəkir, özü də görür ki, açılış getmir. Yəni, bunların hamısını əyani şəkildə göstərmək olar. Əslində, yetər ki, yəni, da qarşılığı səmimiyyət olsun. Deməli, Rəşad doktor, bu keysəriyyə məsələsində mən də iştirak edirəm nə barədə? Bir də görür, pasiyent gəlir, ya əməliyyat olmuş, ya sadəcə bir pasiyentdir ki, biz istəyirik ki, təbii doğuş olsun, yoxsa keysəriyyə sizin bir rəyiniz lazımdır göz dibinə görə. Ana mənə deyir ki, biz təbii doğuşu istəyirik, uşaq da indi gələcək ana da deyir ki, yox, mən keysəriyyə istəyirəm. Mən deyirəm, mən yazacağım. Əgər göz dibi sağlamdırsa, bəzən deyirlər ki, eynək taxırsa keysəriyyə olmalıdır. Bu da bir mifdir də, ona görə deyim. Mənfi 10 belə təbii doğuş eləyə bilər. Əgər göz dibində aktiv dəlik yoxdursa, və salam. Aktiv dəlik yoxdursa, rəyimizi yazırıq. Qalan məsələ deyirəm, mən qarışmıram, özünüz qərar. Bu da maraqlı məsələdir. Bizə də biz yəni əlbəttə ki, bizə müraciət eləyirlər sonunda hamiləliyin. Bu qanunla, həm tibbin qanunları ilə, həm ölkənin hüquqi sisteminin qanunları ilə istəyə bağlı keysəriyyə yoxdur, icazə verir. Mən həm bir insan kimi, həm bir həkim kimi, bir ginekoloq kimi, bu mənim şəxsi fikrimdir, düşünürəm ki, özü keysəriyyə olmaq istəyən qadını keysəriyyə etmək lazımdır. Bunu hansı sağlıq quruluşu ödəyəcək, bunu sığorta ödəyəcəkmi, ödəməyəcəkmi, o başqa məsələdir. O, ikinci bir sualın cavabıdır. O barədə danışıla bilər uzun uzadı. Amma mən düşünürəm ki, doğuşa qadın istəmirsə onu məhz doğuşa yönləndirmək insan hüquqlarına tərs bir məsələdir. Tip çünki tövsiyə sahəsidir. Tip məcbur edici bir sahə deyil, tip güc strukturu deyil. Ona görə də bu baxımdan fikrim budur. Bunu niyə görə qeyd elədim? Siz gözdən danışdınız. Yəni, keysəriyyə olmaq istəyən bir qadın gedib göz həkimində bəhanə axtarmasına ehtiyac olmamalıdır. Mən keysəriyyə olmaq istəyirəm deyirsə, o keysəriyyə edilməlidir. Gəlin, hamiləliyi ətraflı müzakirə elədik. Təşəkkür edirəm. Miomalardan gəlin danışaq. Miomalar kimlərdə olur, hansı yaş qruplarında olur, səbəbləri nədir, simptomları nədir? Biz sonsuzluqdan danışarkən, bəli, hamilə qalmağa mani olan faktorların içərisində kistalardan danışdıq, müayinədən danışdıq, amma müayinə edərkən bizə mani olan faktorlardan biri də uşaqlıq faktorudur. Yəni o faktorların, boru faktoru dedim, kişi faktoru dedim, yumurta faktoru dedim, bir faktor da uşaqlıq faktorudur. Uşaqlıq normal olmalıdır, xüsusilə uşağı qəbul edən hissə, selikli qişası, endometrium normal olmalıdır. Əgər uşaqlığın daxilinə doğru böyüyən mioma varsa, o miomalar mütləq çıxarılmalıdır. Amma mioma uşaqlığın xaricinə doğru böyüyübsə, o uşağın orada böyüməyinə mani olmayacaqsa, bir əməliyyat eləyib, o əməliyyatdan sonra boru oraya yapışsın, yumurtalıq buraya yapışsın və yəni
O tibbin bir nömrəli sözü var, öncə zərər vermə. Bu elə bir ki, tam da ginekologiya üçün və tam da uşaq məsələsi üçün deyilmiş sözdür. Uşaq məsələsi ilə əlaqədar, uşağa qalmaq üçün bizə pasiyent müraciət edəndə, onda mioma görürüksə, kista görürüksə, bizim birinci sözümüz olmalıdır. Öncə zərər vermə. Hər mioma, hər kistaya əməliyyat etmək lazım deyil, amma uşaqlığın içinə doğru böyüyən bir mioma, bir polip varsa da, o zaman boşu-boşuna müalicələrlə də vaxt itirmək lazım deyil, birinci onu götürməkdən başlamaq lazımdır. Aydındır. Bəs simptomları nədir? Yaxşı, bu hamiləlik qalsın qırağı, yəni hamilə olmuş, ana olmuş bir qadında mioma ola bilir? Miomanın bir nömrəli simptomu qan axmadır. Qan axma verməyən miomanı əslində ölçüsü böyük olsa belə götürmək şərt deyil. Niyə görə götürmək deyirəm? Çünki miomaların dərmanla kiçilmir. Dərmanla biz ancaq miomanın verdiyi simptomu azalda bilirik. Qan axma varsa qan axmanı azaltmağı cəhd eləyə bilərik. Təcrübə göstərir ki, 3 aylıq, 5 aylıq nail olsaq da mioma orada durduğu sürəcə o dərmanı kəsəndən sonra yenidən qanayacaq. Ona görə də bugünkü gündə düzdür, radioloji üsullar da var, hətta hormonal üsullar da var, amma ən klassik yanaşma hələ ki böyük miomalarda, qanaxma verən miomalarda cərrahi əməliyyatdır. Sualınızın cavabı olaraq təkrarlayım ki, yəni miomaların bir nömrəli şikayəti qanaxmadır. Qanaxma varsa, əməliyyat məsləhətdir, ölçüsü nə olursa olsun. Qanaxma yoxdursa, əməliyyatda əslində heç gərək yoxdur deyə bilərik. Studiyamıza gəldiyiniz üçün təşəkkür edirəm. İnşallah yenidən görüşmək ümidi ilə. Hörmətli tamaşaçılar, studiyamızın qonağı Caspian International Hospital-ın mama ginekoloqu uzman doktor Rəşad Sultanı idi. Sponsor: Medical Park Hastaneleri.